Bismillahirrahmanirrahim. Bihi nasta'in ve huve hayrun nasirin ve mu'in. Her bir Müslümanın, her bir insanın dikkat edeceği zaruri meselelerden biri de insanın hem ictimaiyet dahilinde, ictimaiyet içinde, hem ailede hoş ahlaklı olmalarından ibaret. Yani insan gerektir hem ictimaiyette, hem öz ailesinde, hanımına karşı, hayat yoldaşına karşı, övladlarına, uşaklarına karşı, valideynlerine karşı, dostlarına karşı, her bir kese karşı olmalıdır insan hoş ahlaklı olmalıdır. Yani insan bəd ahlakdan, pis ahlakdan uzaq olmalıdır ki, bu pis ahlak insanın ibadet ve itaatine zarar ve ziyan vurur. Peygamber sallallahu aleyhi ve sellemin zamanında Peygamberin sahabelerinden biri Sa'd ibn Az dünyasını değişti. Cəhətlər Peygamberi haber verdiler ki, ya Resulallah, Sa'd ibn Az dünyasını değişti. Ki Peygamber salavatullah bu haberi eşidən kimi rivayette var ki, Peygamber ayakları başı açıq, Peygamber kaçaraq inedi, getdi bu Sa'd ibn Az'ın dəfnində iştirak edilməyə. Ki hətta rivayette var ki, Peygamber kaçaraq gedəndə də Peygamberin əbası belə Peygamberin çiyinindən düşdü. Peygamber əbasını etin eləmədi. Getdi çatdırdı özünü o təşiyi cənazı ki, cənazəni daşıyırdılar. Gördülər ki, Peygamber sallallahu aleyhi ve sellem gah tabutun sağ tarafından keçir, gah sol tarafından keçir, gah arxasından keçir, gah qabağına keçir, bunu aparmağı kimi eləyir. Gəldilər, çatdılar qəbrəstanlığa ki, Peygamber sallallahu özü götürdü bunu, uzatdı bunu ləhəd daşının üstünə. Peygamber özü bunu namazını qıldı və özü Peygamber buna Allahdan bağışlanmaq istədi. Ordaqlar bu Peygamberin halı müşahid elədilər. Dedilər, ya Resulallah, nəsə olub beləncə bir şey, siz budur. Bu işleri gördünüz. Peygamber buyurdu ki, bəli, and olsun Allah ki, mən ki tabutun anı yanına keçirdim. Neçə dənə mələk gəlmişdi ki, bu Səhədin cənazında iştirak edirdilər. Qardaşım Cəbrail də, Mikail də buyurdu ki, ona görə tabutun anı yanına keçirdim. Və herkes bu halı, bu halı için şahid oldular. Burada idi ki, bu Səhədin anası da bu dəfində idi. Səhədin anası bu əhvalı görürsə gördü ki, Peyğəmbər və mələklər bunun cənazəsində iştirak elədilər. Peyğəmbər və mələklər bunun haqqında Allahdan bağışlanmaq istədilər, məğfirət istədilər. Bu çox fəxirdən dedi ki, həniyyənəkəl cənnə. Evladım Səhəd, beş sənə müjdə olsun. Yəni sən nə məqam sən Allah verir ki, sənə mələklər sənin dəfində iştirak edirlər. Peyğəmbər sənin haqqında, mələklər sənin haqqında Allahdan bağışlanmaq istədilər. Ki sən həqiqətən beş dəfə olacaqsan. Orada dedi ki, Əziz İslam Peyğəmbərimiz buyurdu ki, Səhəd anasına buyurdu ki, anacan, istə güvənmə, fəxirləmə ki, ölün beş dəhlidir. And olsun Allah ki, bu dəqiqə elə onu qəbirə sıxacaq ki, onun qabırqalara bir-birinə, sümləyə bir-birinə keçəcək. Anası dedi, orada olanda müşahidə edənlər dedilər ki, ya Rasulallah, bəs bu qədər mələk və siz gəncə bunun cənasında iştirak edəndiniz. Elə onun təqdirdə buna əzab olunacaq, cəhənnəm əhli olacaq. Peyğəmbər buyurdu ki, belə mələk ki, gəldi burada iştirak elədi, mən ki, burada iştirak elədim. Buna görə idi ki, bu Səhəd ibn-i Məaz dünyada olanda, nəqə dünyasını dəyişməmişdi, bu Qulhuvallah sürəsini çox oxuyardı. O Qulhuvallah sürəsini çox oxuduğuna görə idi ki, belə mələk gəldi, onun dəfnində iştirak elədi. Yoxsa bu, ona görə bunu qəbir sıxadaq ki, bu evdə nə idi? Bəd əxlaq idi. Ailəsindən qarşı bunun əxlaqı pis idi. Övladla danışıram bilmirdi. Həyat yoldaşından danışıram bilmirdi. Danışanda əziyyətlə danışırdı, əsəblə danışırdı, söyüşlə danışırdı, təhqirlə danışırdı. Bu evdə əxlaqı pis olduğuna görə nə olacaq? Qəbir onu çıxaraq sümlərə bir-birinə keçirdi. İndi burada bir sual doğurur ki, əgər bir kəsin haqqında Peyğəmbər mələklər bağışlanmaq istəyirsə, niyə bunun günahı bağışlanmır? Sualın cavabı budur ki, əzizlərim, bu ki, Peyğəmbər onun haqqına bağışlanmaq istədi, mələklər onun haqqına bağışlanmaq istədi, o Allahın haqqının barəsində idi. Allahın haqqında bunlar Peyğəmbər və mələklər bağışlanmaq istədilər. Lakin, yenə haqqın nasıl eləyən bir şey vardı ki, cəmaatın haqqı, o da cəmaat öz haqqından keçməsə, vəziyyət çətin olacaq. Əgər Səhəd ibn Məaz, yaxud da ki, hər hansı bir kəs ki, ailəsinə qarşı bəd əxlaqı pisdir, əgər xanımı, övladı, atanası qəribi insana bağışlanmasa, onu Allah bağışlamaz. Həmən kəsin ki, haqqına girmişdi, pis əxlaqı olmuşdu, o kəs onu bağışlamasa, onun işi çətin olacaq. İnşallah Allah mütəvəbbizləri
haqqın nasa və haqqınla arayat edənlərdən qərar versin. İnşallah Allah bizi cəmiyyətimizə və xüsusən ailəmizə qarşı əxlaq güzəl olanlardan qərar versin. Əs-salamu aleyküm.